Binə qəsəbəsində Dövran İnşaata yaxın bir ərazidə 3 otaq tam əşyalı evimizin təqdimata gəlmişik. Həyətinə bir maşın rahat gedib, Bakı gidrofonu, kombisi, əşyaları, hər şey var. Qiymət 59 min. Yenə qeyd edirəm, dövlət su, qaz, işıq var. Bax, kombisindən belə hər şey var, imer qazdır. Daxil olursan, podvala da girmək mümkündür, yerdən kürsülüdür. Girdik, üzbəüzdə sanitar qovşağı. Ölçü genişdir. Sağda belə qonaq otağı. Girdim, belə tam əşyalıdır. Evləndin, xanımın cehiz gətirməyə ehtiyacı yoxdur. Çünki bütün cehizlərlə təmin olunubdur. İnternetindən belə qaz, işığı, hər şey var. Mətbəxə girin, mətbəx mebelinə bax. Kuxnanın hamısını elə mətbəx mebeli yığıblar. Bir dənə də xaladenk, paltar yuyan hamısı var idi. Və iki dənə də belə yataq otaqlarımız. Evimizin əşyaları təzədir, işlənməyibdir. Qiymət 59 min, real müştəri endirim olacaq. Yenə deyirəm, qazı, işığı, dövlət suyu, kombisi, hər şeyi, kondisionerindən belə AUX'un kondisioneri hamısı qalır. Qiymət 59 min.